Sabah sən eşidəndə ki, bir alim dünyasını dəyişdi və Peyğəmbərimiz də deyir ki, alim öldü, aləm öldü. Doğrudan da mı sənin üçün aləm söndü, qaranlığa düşdün? Yoxsa o boyda alimin getməyi bərabərdir yalnız buna ki, bir status paylaşdın, bir şəklini qoydun, altında da ağlayan smiley, qırılmış qəlb, əyilmiş qərənfil. Bu ilə qutardı söhbət. Yəni, budumu sənin üçün aləmin ölməyi, alimin ölməyi. İçəridə doğrudan da mı aləmin qaraldı? Axı, burada heç kəsi allada bilməzsən bu məsələdə. Sən bu məsələni yaxşı bilirsən ki, sənin içərində nə proseslər baş verir?